Salam değerli izleyiciler, değerli futbol severler. Ekrana yaxın olsun. Qarabağ komandasından, milli komandamızdan və dünya futbolunda baş verən ən maraqlı hadisələri sizin nəzərinizdə çatdıracağıq. Siz videonu bəyənin, şərhlər bölümündə fikirlərinizi yazın. Mən də vaxt itirmədən xəbərləri sizin nəzərinizdə çatdırım. Değerli izleyiciler, bugün 19 yaşlarından ibarət milli komandamız Türkiyə milli komandası ilə qarşı-qarşıya gəlib. Çox ağır məğlubiyyət əldə etmiş, belə deyək değerli izleyiciler. 19 yaşlardan ibarət milli komandamız Türkiyə milli komandasına 5-1 hesabı ilə məğlub olub. Oyunda Azərbaycanın vurduğu yeganə qolu Qarabağın əsas heyətində yer alan Nəriman Axundzadə penaltıdan vurub. Dəyərli dostlar, bu məlumatda sizin nəzərinizə çatdırım. Qarabağ azarkeşləri üçün, həmçinin milli komandamızın azarkeşləri üçün maraqlı olar deyə düşünürəm. Sabah Azərbaycan milli komandası Qazaxıstan milli komandasını UEFA Millətlər Liqasında sonuncu tur çərçivəsində qonaq qəbul edəcək və bu oyun bizim üçün ikinci pilləni əldən verməmək üçün olduqca vacibdir. Belə ki, bu qələbə bizim ikinci pillədə qarantımız olacaq. Ona görə də bu oyun bizim üçün çox vacibdir. Qazaxıstan milli komandası üçün isə heç bir fərqi yoxdur. Yəni, reyting halından başqa heç bir halı xeyri yoxdur və bu baxımdan Qarabağ Azərbaycan üçün daha vacib qarşılaşmadır deyə düşünürəm. Emin Mahmudov da açıqlamalar verib, istəyirsiniz bu barədə sizlərə məlumat verim. Daha sonra rəqib komandadan iddialı açıqlamalar var. Onlar Azərbaycana qələbə üçün gəldiklərini qeyd edirlər. Həmin fikirləri də sizin nəzərinizə çatdıracağım. Dəyərli dostlar, Emin Mahmudov söz verirəm ki, yaxşı nəticə olacaq deyə bildirib. Çox da uzun danışmaq istəmirəm bu barədə. Sadəcə Emin Mahmudovun qısa fikirlərini sizlərə nəzərinizə çatdırmaq istəyirəm. O, Baksel Arena'da milli komandamızın niyə çıxış etməsi sualına cavab olaraq onu mən bilmərəm. Hər halda milli komandamızın ev oyunlarını keçirdiyi stadionlardan biridir. Oyunun nəticəsinin haqqında isə söz verirəm ki, yaxşı nəticə olacaq, əlimizdən gələni edəcək deyə bildirib. Rəqib komandanın Groznulu baş məşqçisi, Rusiyalı baş məşqçisi Məhəmməd Adiyev isə Azərbaycanın Slovakiya ilə qarşılaşmasını izlədiyini bildirib. İlk oyunda 2-0 hesabı ilə Qazaxıstan bizi məğlub etmişdi öz meydanda. Bildirdi ki, Azərbaycan Qazaxıstana qarşı ilk oyunda müəyyən çatışmazlıqları açıq-aşkar bilinirdi. Slovakiya ilə oyunda isə tam fərqli bir komanda oyunu gördüm. Ona görə çətin rəqib oyun olacağını bilirəm, ancaq Bakıya qələbə üçün gəlmişik deyə bildirib. Qazaxıstanın millisinin futbolçusu Abil Ayxan Jumarik də bildirib ki, baş məşqçi vurğuladı ki, deməli, öz mətbuatlarına verdiyi açıqlaması belədir. Bildirib ki, baş məşqçi tapşırıq verdi ki, hələ turnir bitməyib. Baxmayaraq ki, artıq birinci yeri təmin etmişik, Azərbaycana da qalib gəlib, son oyunda qalibiyyətlə başa vurmalıyıq deyə bu futbolçu bildirib. Hal-hazırda cədvələ diqqət yetirdikdə Qazaxıstanın 13 xalının, Azərbaycanın 7 xalının, Slovakiyanın 6, Belarusun isə 2 xalının olduğunu bildirik. Azərbaycan Qazaxıstan üzərində qələbə qazanırsa, ikinci pilləni qarantiləmiş olacaq. Slovakiya Belarus üzərində qələbə qazanıb, 9 xalla Azərbaycanı üstələməyə çalışacaq. Azərbaycan yalnız və yalnız qələbə qazandığı halda ikinci pilləni qoruya biləcək. Ona görə də bu oyunda qələbə qazanmaq bizim üçün vacibdir. Və dəyərli izləyicilər, Avro 2024-də Azərbaycan millisinin hansı qrupda yer alacağını püşkatmanın nəticələri barəsində məlumatın haçan əldə edə biləcəyimiz barəsində informasiya vermək istəyirəm sizlərə. Dəyərli izləyicilər, Avro 24-ün seçmə mərhələsinin planı təsdiqlənib. Ukrayna hərbi müdaxiləsinə görə Rusiya seçmə mərhələyə qatılmayacaq. Avro 24-də iştirak edə bilməyəcək Rusiya. Almaniya isə ev sahibi olduğu üçün birbaşa final mərhələsində iştirak edəcək. Azərbaycan millisi də daxil olmaqla 53 ölkə Avropa çempionatına vəsiqə uğrunda 10 qrupda mübarizə aparacaqlar. 7 qrupda 5, 3 qrupda isə 6 komanda yer alacaq. Qrup liderləri və ikinci yerin sahibləri final mərhələsinə yüksələcək. Digər 3 vəsiqənin sahibinə isə deməli, play-off mərhələsindən sonra
aydınlıq gələcək. 2024-cü ilin mart ayında başlayacaq playoff maçlarından sonra deməli bu 3 komandanın adı da bəlli olacaq. Avro 2024-ün seçmə mərhələsinin düşüşü 9 oktyabrda Almaniyanın Frankfurt şəhərində keçiriləcək. Bir daha qeyd edirəm, dəyərli izləyicilər, yəqin ki maraqlı olacaq sizlər üçün. 9 oktyabr tarixində düşüşüm olacaq və Azərbaycanın qrupdakı rəqibləri bəlli olacaq. Yəni bir neçə gündən sonra bu Azərbaycan milli komandasının Avropa Liqasında, daha doğrusu Avro 2024-də rəqibləri hansı komanda olacaq seçmə mərhələdə bəlli olacaq. Biz də sizin nəzərinizə çatdıracağıq. Belə dəyərli izləyicilər, bu məlumatları sizin nəzərinizə çatdırdım. Son olaraq onu da qeyd edim ki, Qarabağ komandası da hazırlıqlarını davam elətdirir. Baxmayaraq ki, bir neçə futbolçumuz milli komandanın düşərgəsindədir, digər futbolçularımız Qarabağın düşərgəsində öz hazırlıqlarını davam etdirirlər. Bu arada istəmirəm ki, Qarabağ komandasından məlumatlar da əskik verim dəyərli izləyicilər sizə. Kostas Monalas da artıq Olympiakosa əlvida deyib. Bundan əlavə Nant komandası da bildiyiniz kimi Qarabağla oyunda müdafiədə xüsusi səhvlər baş verdi ki, bu səhvlərdən sonra eyni zamanda çempionatda, ölkə çempionatında uğursuz nəticələrindən sonra müdafiəçi almağa aldı da və transfer etdi və beləliklə artıq rəqibin müdafiəsi daha etibarlı oynayacaq cavab qarşılaşmasında. Siz nə düşünürsünüz? Cavab qarşılaşmasında Qarabağ komandası Nant komandası ilə necə nəticə göstərəcək Fransada? Ancaq ondan öncə də 2 Olympiakos qarşılaşmamız var, həm Yunanistanda, həm də Bakıda. Bu barədə fikirlərinizi yaza bilərsiniz, dəyərli dostlar. Həmçinin milli komandanın oyununa da fikirlərinizi yazın. Və son olaraq sizdən xahişim, deməli, videonu bəyənib şərhlər bölümündə çoxlu fikirlərinizi yazmaq, kanalı dostlarınıza önərmək, Debiazinin fikirlərini də sizlərin nəzərinizə çatdıracağım növbəti videolarda dəyərli izləyicilər. Hələ ki, bu barədə əlimdə məlumat yoxdur. Son oyun öncəsi, yəni ki, Debiaz da qələbə qazanacaqlarını iddia edəcək. Hər halda, ekranda gördüyünüz videonu izləyə bilərsiniz bu video bitdikdən sonra. Bu videonu bəyənin, şərhlər bölümündə fikirlərinizi yazın, kanala abunə olub bildirişləri açıq tutun. İndi isə sizə hələlik deyirəm, növbəti videoda görüşəcəyik.